Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiya ve mursalin nebina Muhammed ve ala alihi ve ashabi ecmain emme ba'd. Müslümanın ve sonra kişinin en güzel hususiyetlerinin biri asla yalan danışmamak, yalan yere şahitlik etmemek ve dürüst danışmaktır. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur Kunu ma'as-sadiqin. Doğru danışanlardan olun. Doğru danışmak müminin en özel ve kişinin en hususi sifatlarındandır ki hansı ki onun əksi yalan danışmak qorxağın, namərdin ve həmçinin münafiqlərin, fasıqların sifatlarındandır. Resulullah sallallahu aleyhi ve sellem sahih hədisdə buyurur. Münafiqin əlaməti 4'tür. Onlardan biri de idə həddəsə kəzəbə danışanda yalan danışır. Və həmçinin Resulullah sallallahu aleyhi ve sellemin qadağan etdiyi məsələlərdən biri bir insanın yalançı yerə şahidlik etməsi. Və həmişə istərsən kiminsə sözünü nəql elə, istərsən özün danış, öz sözün olsun. Mütləq gərək sadiq olasan, doğru danışasan və üstü artırmayasan, nə də azaltmayasan. Və yaxud da ortada unudulmuş kimi bir hadisə və yaxud da etmişəm mi, etməmişəm mi kimi belə bir şey olarsa, ən azından danışarkən onu da qeyd eləməlisən ki, hətta zənnən olan şey yəqin olan kimi, şey kimi təqdim olunmasın. Bu, qardaşlar, çox önəmli məsələdir. Çünki yalan danışmaq fitnənin yayılma səbəblərindən biridir. İnsan etdiyini danmaq fitnənin səbəblərindən biridir. Ona görə məsələ günahlar var ki, insanla Allah arasındadır. Günahlar var ki, böyük fəsadlara yol açmasa da, böyük günah olsa da böyük fəsadlara yol açmır. Məsələ, olur ki, Peyğəmbər s.ə.v. soruşurlar, Ya Resulallah, müsəlman uğurlu edərim və s. kimi Peyğəmbər s.ə.v. deyir, etməz. Müsəlman Peyğəmbər s.ə.v. deyir, ola bilər. Ola bilər. Yəni, deməkdir ki, uğurluq etmək olar xeyir. Yəni, insan aldanıb edə bilər. Və uğurluq edən insan özünə zülüm etmiş olur, haqsızlığa görə və malını mülkünə uğradığı insana zərər vermiş olur və bu günah Allahın onun arasında qalmış olur adətən. Amma yalan danışmaq, qardaşlar, yalan yerə şahidlik etmək orada dayanmır. Bu şey yayılır. Və bunun üzərinə fitnələr, fəsadlar da qurula bilir. Ona görə Rasulullah s.a.v. buyurur, Əl-müminu lə yəkizibə. Mümin yalan danışmır. İnsan əsla öz mənfəətinə görə və yaxud da öz məsləhətinə görə və yaxud da kimdənsə qorxaraq və yaxud da kiminsə xətrinə əsla yalan danışmamalı, etdiyini danmamalı və həmçinin məsələni olduğu kimi həmişə danışmağa çalışmalıdır. Əksi təqdirdə o insan düzgün adam sayılmır. Ona görə yalançı insanla, fitnəkar insanla, fəsad əhlindən elm almaq düzgün deyil. İnsanlar arasında xəyanət eləyən, yalan danışan insan dinlə də xəyanət eləyir. Ona görə hədisi rivayət eləmirlər yalançı insanlardan, fırıldaqlardan, dini şəxsi mənfəətinə görə yaşayanlardan. Və müsəlman nəyin baxasına olursa olsun əsla yalan danışmamalı və yalançılara etibar etməməli və əsla yalan danışanları dinləməməlidir. Və bunlar da dinimizin ən önəmli əmrlərindən biri. Allahu ələmə, sallallahu aleyhi və səlləmə, barik ələ nəbinə Muhammed və alə əlihi və səhbi əcməyin.